Salam, kanal 13-ün efirində xəbərlərə baxırsınız. Sabiq vergilər naziri Fazil Məmmədov istefa verdi. Bakıdakı dəhşətli avtobus qəzasında ölənlərin sayı artdı. Mirvari qəhrəmanlığının təşkilatı məhkəməyə verildi. Bu və digər xəbərlər barədə daha ətraflı. Sabiq vergilər naziri Fazil Məmmədov Azərbaycan Güləş Federasiyasının prezidenti vəzifəsindən rəsmən ayrılıb. Sabiq vergilər naziri Fazil Məmmədov Azərbaycan Güləş Federasiyasının prezidenti vəzifəsindən rəsmən ayrılıb. Azərbaycan Güləş Federasiyasının mətbuat xidmətindən aldığımız məlumata görə Fazil Məmmədov bir müddətdir ki, istefa ərizəsini təqdim edib. Artıq onun adı Azərbaycan Güləş Federasiyasının rəsmi saytından da çıxarılıb. Prezident əvəzi kimi əvvəllər 1-ci vitse-prezident vəzifəsində çalışmış Namiq Əliyev göstərilib. Namiq Əliyev bugün güləşçilərlə federasiya rəhbəri kimi görüşərək onlara yeniyetmələrin 3-cü yay olimpiya oyunları və dünya çempionatında uğurlar arzulayıb. Qeyd edək ki, Fazil Məmmədov 2007-ci ildən Azərbaycan Güləş Federasiyasının prezidenti idi. Mövzunu davam etdirdik. Azərbaycan Universitetinin də Fazil Məmmədovun əlindən alınacağı deyilir. İddia olunur ki, adını çəkilən universitet yüksək ranklı məmurlardan birinin idarəsinə keçəcək. Heç kəsə sirr deyil ki, 2017-ci il dekabrın 5-də vəzifəsini itirən sabiq vergilər nazirinin mövqeyi zəifləyib. Belə ki, idman növlərində rəhbəri olduğu federasiyaların əlindən çıxmasından sonra Azərbaycan Universitetinin də sabiq nazirin nəzarətindən çıxacağı barədə məlumat yayılıb. İddia olunur ki, adı çəkilən universitet yüksək ranklı məmurlardan birinin idarəçiliyinə keçəcək. Azərbaycan Universitetinin idarəçiliyində olan Fazil Məmmədovun yaxın qohumlarının işdən çıxarılacağı da yayılan məlumatlar sırasındadır. Məlumata görə, universitetin gənc rektoru olan Səadət Əliyeva sabiq nazirin bacısı qızıdır. İddiaya görə artıq 2017-ci ilin may ayında Fazil Məmmədovun Nəsimi bazarının yaxınlığında Nəsimi rayonu Ceyhun Hacıbəyli 71 ünvanında yerləşən keçmiş vergilər nazirliyi yanında Bakı şəhəri Lokal Gənclər Departamentinin Azərbaycan Universitetinə verdiyi inzibati bina ilə bağlı da araşdırmalar aparılır. Keçən ilə qədər Vergilər Nazirliyinin balansında olan binanın Azərbaycan Universitetindən alınması ilə bağlı lazımi prosedurlara başlanılıb. Dünən Bakının Binə qəsəbəsində 160 nömrəli avtobus yük qatarına çırpılması nəticəsində ölənlərin sayı 2 nəfərə çatıb. Dünən Bakının Binə qəsəbəsində 160 nömrəli avtobusun yük qatarına çırpılması nəticəsində ölənlərin sayı 2 nəfərə çatıb. Məlumatda hadisə nəticəsində ağır xəsarət alan və 3 saylı şəhər xəstəxanasına yerləşdirilən 1962-ci il təvəllüdlü Əliyev Şakir Pənahoğlu həkimlərin səylərinə baxmayaraq vəfat edib. Hadisə nəticəsində 13 yaşlı məktəbli isə qəza yerində ölüb. Qeyd edək ki, hadisə nəticəsində daha 33 nəfər müxtəlif dərəcəli xəsarətlər alıb. Onlardan üçünün vəziyyəti ağır qiymətlidir. Yaralılardan 5-i məktəblidir. Salyan Oil Mirvari Qəhrəmanlığının təşkilatını məhkəməyə verib. Azərbaycanın Salyan rayon ərazisində yerləşən Kürəngi Qarabağlı neft yataqlarının istismarı ilə məşğul olan Salyan Oil LTD şirkəti iddia ərizəsi ilə Salyan rayon məhkəməsinə müraciət edib. İddia ərizəsində şirkətə dəyən maddi və mənəvi ziyan üçün şirkətin keçmiş işçiləri Zəkayət Abdullayevadan və Mehbarə Əliyevanın hər birindən 15 min manat, onları müdafiə edən Neftçilərin Hüquqlarını Müdafiə Təşkilatı İctimai Birliyindən isə 35 min manat vəsait tələb olunub. Bu haqda Neftçilərin Hüquqlarını Müdafiə Təşkilatı İctimai Birliyindən məlumat verilib. Məlumatda bildirilir ki, Zəkayət Abdullayeva və Mehbarə Əliyeva adı çəkilən şirkətdən işdən azad edilmələrini qanunsuz hesab edərək hüquqlarının bərpası üçün məhkəməyə müraciət ediblər. Xanımların hüquqlarının məhkəmədə Neftçilərin Hüquqlarını Müdafiə Təşkilatı İctimai Birliyinin hüquqşünası müdafiə edir. Şirkət və Həmkarlar Təşkilatı sədri iddia ərizəsində bildirirlər ki, işçilərin şikayəti və onların müdafiəsini təşkil edən QHT-nin bu sahədəki fəaliyyəti nəticəsində şirkətə mənəvi və maddi ziyan dəyib və bu ziyan işçilər və onu müdafiə edən təşkilat tərəfindən ödənilməlidir. Neftçilərin Hüquqlarını Müdafiə Təşkilatı İctimai Birliyi hesab edir ki, Salyan Oil LTD şirkəti hüquqlarının bərpası üçün məhkəməyə müraciət edən işçiləri təqib etməklə yanaşı, həm də öz nizamnaməsi əsasında fəaliyyət göstərən ictimai birliyə də təzyiq etməyə çalışaraq ölkənin qanunvericiliyini pozub. Millət vəkili Fazil Mustafa Azərbaycanda ali məktəblərin sayının azaldılmasını təklif edib. Millət vəkili Fazil Mustafa Azərbaycanda ali məktəblərin sayının azaldılmasını təklif edib. O bu təkliflə parlamentin dünənki iclasında çıxış edib. Deputat qeyd edib ki, universitetlərin çoxunu birləşdirmək lazımdır. Stat. Azərbaycanda bu qədər ali məktəbə, universitetə nə ehtiyac var? Onların çoxunu birləşdirmək lazımdır. Əgər bu ali məktəblər sadəcə diplom almaq və diplom vermək üçün olacaqsa, o zaman nə təhsildən, nə də savaddan danışmağa dəyər.
Bunlara son qoyulmalıdır. Mövzu ilə bağlı təhsil eksperti Kamran Əsədovun fikirlərini də öyrəndik. Ekspert düşünür ki, deputatın səsləndiyi fikirlərdə həqiqət var. Belə ki, ali təhsil orqanlarında qeyri-peşəkar şəxslər çalışır. Bu da təhsilin inkişafına xeyli ləngidir. Həqiqətən də Fazil bəy düzdür. Bugün Azərbaycan Universitetləri keyfiyyətli deyil. Bəs keyfiyyətli olsaydı, dünya reytingində ilk minlikdə bizim 54 ali təhsil müəssisəmizdən heç biri yoxdur. Yəni keyfiyyətli təhsil onların dünya universitetlərində belə deyək ki, yer tutması ilə nəticələnir. Əgər bizim universitetlər keyfiyyətli olsaydı, xarici ölkələrdən bizə tələbələr gələrdi oxumağa. Təsəvvür edin, bugün bizim 54 ali təhsil müəssisəmizdə 5400 nəfər xarici tələbə oxuyur. Halbuki qardaş Türkiyədə bu rəqəm 850 min nəfərdir. Ərazisi Bakının yarısı boyda olan və universiteti cəmi 2 universiteti olan Singapurda 2 universitetdə oxuyan xarici tələbələrin sayı 80 min nəfərdir. Adı Amerikada xaricdən gələn tələbələrin sayı 10 milyon nəfərdir ki, bu da ölkə büdcəsinə kifayət qədər böyük belə deyək ki, vəsaitləri gətirir. Amma Azərbaycanda necədir? Bizə gəlir 5400 nəfər, amma bizdən xarici ölkələrə oxumağa gedir 40 min nəfər hal-hazırda. Yəni təkcə qardaş Türkiyədə 15 min nəfər azərbaycanlı öz vəsait hesabını oxuyur. Dərbənd, Dağıstan, Ukrayna, Avropa və Amerikada 24 min nəfər öz vəsait hesabını oxuyur. Bunlar nə deməkdir? O deməkdir ki, onlar ölkədə keyfiyyətli təhsil ala bilmirlər və gedirlər xarici ölkələrə. Problemin çıxış yolu universitetlərin bağlanması deyil. Universitetlərdə keyfiyyətin artırılmasıdır. Universiteti idarə edənlər menecerlər olmalıdır. Universitetlərdəki müəllimlərimizin bilik və bacarıqları dövrün tələblərinə cavab verə bilmir. Bizim mühazirə vətənlərimiz, bizim kitablarımız tələblərdən çox aşağı səviyyədədir. Yəni bu günləri ali təhsil müəssisələrimiz keyfiyyətli təhsil verə bilmirlər. Bu günlük bu qədər. Sağlıqla qalın.